Tamaşaçılarımız təmənnasızdır. Biz pul da götürmürük. Biz gəlirik sadəcə olaraq toyu çəkirik və gedirik. Aşağıda gördüyünüz nömrələr sizin də xeyir işləriniz, toy, nişan, qız toyu varsa və siz də istəyirsiniz ki, toyunuzu Xəzər televiziyasının efirində Ənənə boğçasında görmək istəyirsinizsə, siz də zəng vura bilərsiniz. Nəzərinizdə çatdırım ki, bir daha təmənnasızdır. Bu da bacım. Kızın anasıdır. Bütün danışım. Üç bacısı. Üç bacı. Kimdir? Bu da bacım. Mənim. Sonra siz dersen tez ara getirmişsiniz. Neci yaşınızda? 16 yaşımda. 16, 19 siz? Ben de 19'da. Sizde neve yoktu? Yok, yoktu. Köpene var. O koçak çıkıyor. Koçak çıkıyor. Yola gedirdiniz birbirine üç bacı olarak. He. Ben bir bacım var arada dava eliyordu. Paltar üstünde. Sözüm ama iş yat görəndə hə o. İş gör. Hamsını oxuduna da qoçaq. Hə, hamsını qoçaq birinci gedirdi. Qaçdın yoxsa toy olmuşam? Qaçmışam. Sizə toyla getmisiniz. Bən niyə qaçdınız? Vermədilər sizə. Nə bilmirəm elə uşaqlıq. Nəysə. Qaçdılar. 16 yaşı başa düşdü ki, uşaq idi. 19 yaşında sən niyə qaçdın? Qaçdılar. Güclə qaçdı. Sevgi qaçdı. Yad adam deyil o. Siz de yada getmişsiniz. Ben yada getmişim. Füzulun özüne getmişim ben. Allah sizi hoşbaxt eləsin. İnşallah nəvənizin, bu balaca nəvənizin xeyir işini görəsin inşallah. Hə. Hə versinlər. Qohum deyilsiz. Gəlin ocağa çəkərdi, oxşuyursuz haradasa. Biraz mamamdan bunun atası tərəf biraz qohumu çəkir. Uzaqdan uzağa qohum. Uzaqdan siz Füzulinin özündə qalırdınız. Dövlətkarı kəndində. Siz də burada. Yox, biz də belə. Orada gördünüz bir-birinizi. Sevdiniz elə orada da toyunuz oldu. Ailələrimiz. Ailələrimiz. Çox güclü. Mən onların bacısıyam. Mən nəfər olacaq. Onların əfsanə olub onların sevgisi. Danışın görək nətər oldu. Görmüş sevmişəm də sevmişəm. Oyda gördünüz yoxsa elə bilə həyət kənddə, həyət bacada? Yox, elə kənddə gedib gəlirdim də onlara. Bir sinifdə oxumuşsunuz. Neçənci sinifə kimi oxumusunuz? 9 9-a kimi o biraz gec gedib, bir il məktəbə gec gedib. Qalıb mənlə oxuyub. Elə bir sinifdə bir-birinizə məktub yazarsınız. Yox, yazmıram. Yazdı sevgi Mehdi, görməli batırdı. Mehdi bu nəyət yaşı lazımdır ki, gəl gündə görürüz də birbirimizi. Birdən utanıb eləyə. Ama stolun üstünə adımı yazırdı. Bəs nətər ürəyinizi açdınız xanımınıza? Atam. Getiz atanıza dedi. Bəli. Dedik ki, bəs plankəsin qızını sevirəm. Dokuza yani nişanlı qalmışı, sonra da... Həmən sözlərim ona denir, tüm məhəbbətlərin hamısın. Xanım, sevgi məhəbbət olublar onlar. Toy əskiyi olmasın heç vaxt. Azərbaycanımızdan toy əskiyi olmasın. Könlünün timsalında bütün subaylar toy görsünlər. Hal olaraq nə verdiniz könlə? Könlə, o sil olaraq qalsın, öz aramız. Olur ki, pul nəsə verib könlə, nə verdin? İki dənə yastıq, yorğan, sonra bir də qab alıb. Və siz xalam? Mən 3 günlükdə alacaq. Fazlısını alıb, bir də lüstrünü alıb. Almışsınız da, bəs hər nə almışıq, salla xeyrin görsün. Çatdıqları işlətsin. Maması, qaynatasını qaynatasını. Siz bibini aldıq. Mən ət maşınını almışam, bir də payın gətirmişəm. Qızıl vermirsiniz də, sizdə dəb yoxdur. Qız tərəf qızıl vermir, gözlər oğlan tərəf gətirsin. Hə, qızıl verir. Siz verməlisiniz qızıl. Bacım 3 günlükdə yox, aparır. 3 günlükdə. Sizdə 3 günlük olur. Aparır bir dənə üzük ya nə sep üzük nə olur olsun. Xalalar da aparır qızıl. Xalalar yox bir dənə ana aparır 3 günlükdə bizə. Siz 3 günlükdə nəsə verəcəm nə verəsiniz? İndi ala baxacam da nəyə bəyənsə. Yox mikser demişdim. Soq çəkən mikser demişdim alam. Hələ ki indi dedim qoy özüm bəyənsin ondan sonra. Gəlinimizin dayısı siz bizə zəng vurmuşdunuz ki gələk bu xeyir işi çəkək deyə gəldik biz də. Xoş gəlmisiniz. Xeyir dua vermək istəyirəm. Xoş vaxt olsun. Xoş vaxt olsun həyatda. Nə istəyi var arzusuna çat. Dayı olaraq nə verdin? Verəcəm də indi. Nə verəsiniz? Verəcəm də. O. Necə sayın nənələr? Sağ ol qadın. Nəyə olursunuz bizim gəlinimizə? Mamasının xalasıyam. Anasının? Anasının xalası. Anasının xalası. Anasının nəvəsidir. Ha, sizin xalanızdır. Xeyir dua vermək istəyirsiniz. Eləyirəm, niyə eləmirəm. Allah xeyir versin, gözü dolusu görsünlər.
Baxtəvərin baxtəvərləri olsunlar. Nə kəşki bağım dolu idi. Allah ölənlərimizə rəhmət eləsin. Atası, anası yoxdur. Nə bilim, atası elə bil qaynatası atası olsun, qaynənəsi anası olsun. Qaynı qardaşı olsun, baldızı bacısı olsun. Allah Taala onları xoşbaxt eləsin. Baxtəvərən baxtəvəri olsun. Gözü dolusu görsünlər. Elə bir qızınız da sizin, elə bircə qızınız var. Bir qızlar var. Nə bilim, çox, nə deyim ki, ta? Xoşbaxt olsun. Anası. Mən də bir BBC-yəm. BBC-siz, hə, siz mama BBC-yə deyirsiniz. Hə, hə, BBC-yəm mən də. Allah xoşbaxt eləsin, qadın, sənlə bir yerdə, qadınım, gözəl talihiniz olsun. Allah xoşbaxt olsun. Bax, zəmbil dostu olmasınlar. Bax, mehriban olsunlar. Bax, nətə qızı ana evdə belə bərkidər, yerin bərkidər oğlan evində. Nətər deyimi, bax, belə getdiyi yeri tutsun. Ata, ana heç vaxtı qızı atmır, amma getdiyi yer bekara əyntili yolanda. Hə, ata, anadır. Oğlan tərəf. Getdiyi yerdən atılmasın, bərk tutulsun. Aman Allah, gəlinə bax, gəlinə, gəlinə bax, gəlinə. Gözləyməsin bizim bəyində. Gözləyməsin bizim bəyində. Oğullu qızdı ol, bəxtəvərin bəxtəvəri ol. Nə gətirmişsiniz? Şirniyyətdir, koftadır. Siz nəyə olursunuz gəlin? Mən qaynənəm bunun anasının mamasıdır. BBC-dir, hə. Hara özünüz pişirmişsiniz? Hə, hə. Hə, xoşbəxt olun. Hayınız artıq olsun. Olsun. Sağ ol, çox sağ ol. Gəlsin təbrik elə də, gətər. Gəlin təbrik elə. Mən də təbrik elə. Allah xoşbəxt eləsin, xalam qızını bəxtəvər eləsin, o, nə bilim, yarı-yarlardan olsun, xoşbəxtlərin xoşbəxt olsun. Allah xoşbəxt eləsin, sizə də borc olsun. Sağ olun. Orta birdi, bəyir gəldi. Bəy maşından düşmür, deyəsən şirini istəyir. Çıx oradan, öldü soyuqdan, qırıldıq buradan. Şüşəni sal aşağı. Şüşəni aşağı. Şüşəni salsınlar aşağı, görək bu bəydir. Bəy budur. Əli, kəs alam. Bu bəy niyə bilə gizlənir? Bəyin qapısı açılacaq, havaqçı gəlin maşının şirinliyi veriləcək, el adəti ilə. Şüşəni dedim açsın. El adəti ilə. Yox, şüşə də onda açılacaq. El adəti ilə. Qırdıq, öldü, söyləyək. Hə, yox, yox, titrəməyin. Gəlirlər, indi qoy gəlsinlər, qapını açsın. Siz nəyə olursunuz bəyin? Bəyin əmisiyəm. Əmisisiniz. Bizə verilməlidir, pul yoxdur. Bəli, bizə verilməlidir, mənə. Ay ana, ay qaynana, ay ata, şirini istəyirlər. Deyək, bəy deyə düşmürəm. Ver bura. Bax, 50 manat verdi. Qaynana, gəlsin. Tez elin, açın. Əmləri gəlsin. Açan deyilə. El adəti. Siz o pulu mənə verin bir dəqiqə. Yox, el adəti var. Siz bunu, ata, ata, ay ata. Siz bunu xırdalayın, yoxsa bunların qabağını turqa bilməsin. Onu ver bura. Olmaz, olmaz. Bəl, onu ver bura. İndi əmsin çay. Onunla kifayətlənin də. Yox, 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 əmləri gəlməli. Qızı verməyin onda sizə. Denən daha istəmirik. Elin adəti var, ənnəsi var. Çəri girəndə bəyin qabağında. Bunları geri alaq, hə. Suldur. Bəy, sizə səndə rəhmətliyin oğlu bəhsində. Yox, qoyan, nə qoy əmləri gəlsin. Əmləri zadı yoxdur, getdilər. Var, var, var. Getdilər. Ha, çıxı, çağır bura əmləri. Gəlidir, çıxı, gətirin, dürün girəndə, nə soyuqdur. Öldü, tez çıxdın, öldü. Yox, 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 yox. Gəl, çıx. Aç qapı. Qoy gəlsin sonra, əmsi gəlməli. Bax. Yox, yox. Elimizin adəti var, Hadi, rəhmətliyin oğlu verdilər, bəyin ona. Təsəvvür elə, o qat əmsi verdi, o qat əmsi verdi. Qoy əmsi gəlsin, əmsi gəlsin. Açılan deyil. Yox, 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 mümkün deyil. İndi buyur, qalın.
qapını aç. Mən açdım, özünüz açın. Nətərsən? Sağ olun, siz necəsiniz? Yaxşı, nə var, nə yox, niyə düşmürdün, qırıldı qızlar? Məndə günah deyil, günah ondadır. Siz hərdən gəlsiniz oradan? Özü Füzuli rayonunun Kürklər kəndindədir, həmin o kənd işğaldadır. Hə. İndi yaşayış yeri, müvəqqəti yaşayış yeri, gecə gözlü kənd yatağı, orada qalır. Diagnostika mərkəzinin yanında. Sağ dışı nana? Bizdə sağ dışı yok. Kız toyunda sağ dışı olmuş. Yok, oğlan toyunda. O bəy toyunda sağ dışı oldu. Bu kız toyudu. Kız toyudu. O bəy toyunda sağ dışı oldu şöyle cepında. Boncalar ana. Ha? Gəlin, gəlin, gəlin. Boxçalar, boxçalar. Ha, boxçaları yaxşıca. Salam əleyküm. Necəsiz? Ana hansınızdır? Bəyimizin anası. Nə gətirmişsiniz? Siz xına gətirmişsiniz. Xınadır. Nəyin olsunuz ki, bəyini? Xalası. Siz? Yaxın qonşu, həm də elə xala. Qonşu, siz paxlava şəkər bura gətirmişsiniz. Siz nə gətirmişsiniz? Nabatın, dayısı qızı. Bəli. Əla. Siz nə gətirmişsiniz? Baxın. Gəlinin kosmetikası. Kosmetikası. Siz nə olursunuz? Qohumuyam, qohumuyam. Üzünüzü bu yana çöndərin, biz də görək sizi. Siz nə gətirmişsiniz? Uşaqlarla gəlmişik, hə? Hoş gəlmişsiniz. Həm ki toylara gələsiniz. Şəkər bura paxlava gətirmişsiniz. Hə, çoxlu, çoxlu. Özünüz bişirmişsiniz. Hə, özümüz bişirmişik. Əla, əla. Siz nə gətirmişsiniz? Kosmetikasını? Bəli. Siz nə olursunuz bəyim? Maması gəlini. Bibisin gəlini. Siz nə gətirmişsiniz? Burada konfetlər. Sonra nə var burada? Burada da ləvazimatlar. Burada mermeyvəsi. Əla, siz nə olursunuz? Nə? Nənəsi, xalası, belə gəlir. Bəyimizin. Bəyimizin. Allah ömür versin. Sağ olun, çox sağ olun. Həmişə bana belə xeyir işlərə xonçalar gəlir. Çox sağ olun, sizinlə birlikdə. Çox sağ olun. Nətərdir yeni qonlar? Yaxşı, yaxşı, çox yaxşı. Hə, çox yaxşıdırlar. Həm ki, Leyliban olasınız, bilirəm, dedilər. Amin inşallah. Allah xeyir versin, xeyirli qismət eləsin. Cəhizləri nətərdir? Yaxşı. Xoşunuza gəldi. Yaxşı da hamısı. Laf yaxşı. Keçin içəri, yağış yağır. Axşamladım. Yengə dedi ki, bizdə də adət var ki, bəy evə girməmiş, qapını bağlayırlar ki, bəy şirinliyi versin, ondan sonra içəri buraxsınlar. Hə. Şirinliyi nə olur? Konfetdən, noğuldan, qənddən, nəyə, nəyə gücün, nə verərsən, verərsən. Xoşbaxt olasan, yarayanlardan olasan. Bəy ailəsinin gətirdiyi ən vacib xonça bax budur. Deyirlər ki, nədir? Qırqızıl bunun içindədir. Baxım, ağırdır. Hə, ağır. Bizim qızılımız deyə oldu. Bizim qızılımız oğlanla bəxtəri olsun. Qızıl, hə, elə belə şeydir. Qızıl bəxtəri olsun inşallah. İnşallah, inşallah, inşallah nəsə xarşam. Bibi payı hansıdır?